Dövlət İmtahan Mərkəzinin ən son paylaşdığı məlumatda ikinci blok imtahanlarının keçirilmə tarixlə bağlı heç bir məlumat yoxdur. Demək ki, ən son imtahan tarixləri ilə bağlı məlumata əsasən deyə bilərik ki, avqust ayının 1-ci yarısından 1-dən 15-ə qədər bloklar üçün ikinci cəhd nəzərdə tutulmuyor. Ümumiyyətlə, Dövlət İmtahan Mərkəzi təqvimindən də həmin imtahanın adını, yəni ikinci cəhdin verilməsi ilə bağlı məsələni çıxarması bu müzakirələrə səbəb oldu. Mən öz fikrimi, siz öz fikrinizi burada bildirərsiniz, yəni sizə bölməsində, mən də video formasında. Magistratura üçün ikinci cəhd verilir, rezidentura üçün ikinci cəhd verilir. Təbii ki, qəbul imtahanlarının blok mərhələsi üçün, ikinci hissəsi üçün də ikinci cəhd verilməlidir. Yəni bunu yəni ki, biz istəyirdik ki, abituriyentlər üçün bir şans olsun. Amma Dövlət İmtahan Mərkəzi ölkədəki karantin şəraitini, xəstəlikləri nəzərə alaraq hər halda bu imtahanın keçirilməsi tarixi ilə bağlı məlumat paylaşmır və yaxud da ki, ehtimalları azaldır. Təbii ki, hansı imtahan tarixləri elan edildi? Demək ki, hərbi liseylərə 4 avqusta qəbul olacaq, rezidentin ikinci cəhdi 4 avqust, 9-cu siniflər əvvəlki illərin məzunları üçün imtahan tarixləri və buraxılış imtahanında demək ki, xarici dili fərqli vermək istəyənlər üçün və üzrlü səbəbdən iyun ayında buraxılış imtahanında iştirak etməyən şəxslərin yenidən imtahan verməsi imkanı yaradılacaq. İndi burada bir neçə məsələ var. Demək ki, blok imtahanının keçirilməsini, ikinci cəhdin verilməsini istəyənlər təbii ki, onlar da müraciət edə bilərlər Dövlət İmtahan Mərkəzinə. Ümumiyyətlə, siz öz fikirlərinizi burada paylaşa bilərsiniz. Bunun yəni, olub-olmayacağını və ya bu videonu izlədikdən sonra bura rəy yazsaq nə olar, Dövlət İmtahan Mərkəzinə müraciət edirsək nə olar deyə fikirləşirsiniz çoxunuz. Təbii ki, bəlkə buna vaxt itirməkdənsə, ilk öncə blok imtahanını birincisinə yaxşı hazırlaşmaq daha faydalı olar. Daha sonra ikinci imtahanın keçirilməsi üçün müraciət etmək və ya da ki, fikir bildirmək ola bilər. Təbii ki, ölkədə futbollar keçirilir bilirsə və ya da ki, kütləvi tədbirlər keçirilə bilirsə, imtahanı da karantin şərtlərinə, şəraitinə diqqət eləməklə keçirmək ola bilərdi. Təbii ki, blok imtahanın avqustun ikinci yarısına keçirilməsi də deyək, onu hazırlaşmaq da uşaqlarda, yəni abituriyentlərdə yorğunluq meydana gətirir, çətindir. Mən sizi başa düşmək istəyirəm, başa düşürəm çətindir imtahan hazırlaşmaq. Çünki deyək, buraxılış imtahanında artıq nəticələri, yəni ki, bu ilki abituriyentlərin, yəni bu ilki bu il bitirən abituriyentlərin nəticələri məlumdur. 2 həftə ərzində isə əvvəlki ilin məzunların da demək ki, buraxılış nəticələri müəyyənləşmiş olacaq. Blok imtahanlarında demək ki, güzəştin olub-olmayacağı ilə bağlı məsələyə gəldiksə, yəni ki, Dövlət İmtahan Mərkəzi Abituriyent 1 jurnalında elan elədiyi proqram əsasında olacaq suallar və sualların ağırlıq dərəcəsi, yəni asan, orta və çətin olmaqla bölünəcək və bunu belə əsaslandırırlar ki, yəni abituriyentlər demək ki, ancaq asan sualları da salsaq, yenə nə olacaq? Müsabiqə balları yüksək olacaq. Ona görə imtahanda həm asan, həm çətin, həm də orta tipli suallar olmalıdır və daha yaxşı, daha diqqətlə, daha əzimlə çalışanlar daha yüksək bal toplamalıdırlar. Təbii ki, imtahanı hazırlıq müddəti ilə bağlı demək ki, son günlərə gəldikdə imtahan həyəcanı, ballar artacaqmı, azalacaqmı? Bu suallar sizi çox düşündürür. Növbəti videolarda bu ilə bağlı da məlumatlar paylaşmağa çalışacağım. Siz əsas imtahana fokuslanın, imtahanı gözünüzdə çox böyütməyin, imtahandan çox qorxmayın. Valideynləriniz də sizə dəstək olsunlar. Ümid edirəm ki, imtahanda yaxşı nəticə əldə edəcəksiniz. Son olaraq deyəcəkim cümlə də budur ki, blok imtahanlarının ikinci mərhələsinin keçirilməsi sual altındadır. Böyük ehtimal keçirilməyəcək. Keçirilməsi planlaşdırılsa da avqust ayının ikinci yarısında 15-dən 30-a qədər keçirilmə ehtimalı ola bilər. Amma bu da çox az bir ehtimaldır. Uğurlar, özünüzə yaxşı baxın, salamat qalın.